Herkese salam, sabahınız xeyir olsun. Əslində vlogu istirdim birazdan açım, çünki mətbəx şkafının üstündə bəzi kiçik dəyişikliklər eləyəcəm və bunu istirdim sizinlə birlikdə eləyək. Amma sonra dedim bir salamlaşım sizinlə. Özüm üçün belə səhər yeməyi hazırlamışam. Ərtunç atasıyla yiyir səhərlər. Mən durub su içirəm deyə, 2 stəkan limonlu su içirəm mütləq. Sonra bir yarım saat falan keçir səhər yeməyimi yiyirəm. Ertuğrul çizgi filme bakır içeride. 15 dakika vaxt koymuşam. Rus dilindeydi həmin çizgi film. Kurs bakçaya, yani Rus sektoruna getdiyinə görə bu çizgi filmi koyuram. Çok hoş deyirəm, həm də maraqlıdır. Sırf öyrədici, yani çizgi filmdir. O kadar da maraqlı olmur Ertuğrul'un. Yani deyim ki, saatlerine çizgi filmin qabağında otursun. Elə uşaq deyil. Elə 15-20 dakika, maksimum belki yarım saat belə bakır. Belə qızlar, mən yeməyimi yiyeyim. Gördüyünüz kimi burada özümə bir dilim börek koymuşam. İçərisi daha çox kartofdan ibarətdir və çox az un əlavə eləmişəm. Bilməm heç bunun tamamını yiyə biləcəm yoxsa yox. Bilməm, son zamanlar məndə qəribə bir hal yaranıb. Ümumiyyətlə, ağ çörək falan belə şeylər yemədiyim üçün. Ağ una qarşı sanki allergi yaranıb məndə, bilmirəm. Yeyəndən sonra özümü çox da yaxşı hiss eləmirəm. Biraz pendir koymuşam, zeytunum var, xiyar, pomidor, biraz belə balqabaq tumu və küncüt əlavə eləmişəm pomidorun üzərinə. Belə, yeməyimi yiyeyim, mənə nuş olsun, sonra başlayaq, günümüzə davam edək. Deməli, qızlar, mətbəx mebelimin bu hissəsi görüntü olaraq belə idi. Xatırlayırsınızsa, sizinlə birlikdə dəyişdirmişdik hətta buranı. Əvvəl daha sıxlıq idi, başqa əşyalar var idi. Bu arada suyuma gördüyünüz kimi mandarin əlavə eləmişəm. Limonumuz bitmişdi. Bəzən də alma dilimləyirəm. Və o çubuqlar da Cəfərinin çubuqlardır. Adətən uzun olanda mən kəsib saxlayıram və hər gün biraz-biraz əlavə edirəm suyumun içərisinə. Belə, uzun sözün qısası, bu hissəni indi biraz da dəyişdirəcək. Əslində, çox böyük bir dəyişiklik eləməyəcəm. Əlavə edəcəyim bir əşya olacaq. Türkiyə demiş, küçük dokunuşlar eləyəcəyik. Və bu hissədə belə məndə görürsünüz, boşluq idi. Burada bir şey, buranı, yəni o hissəni buranı dəyişdirəcək. İndi özünüz görəcəksiniz necə alınır. Deməli, qızlar, belə bir kötüyüm var. Düz bu hissələr biraz tökülür. Baxın, görürsünüz, xırda-xırda qara bəzi şeylər olur. Eyb yox, arada silərəm. Onsuz da uzun müddətli olmayacaq bu dəyişiklik. Bir müddət burada saxlayım. Arada mən belə dəyişikliklər eləyirəm. Bunu yayda İsmailiyə gedərkən oradan gətirmişdim. Xatırlayırsa, sizə də göstərmişdim. Bir dənə də yekə çay daşım var idi. Onu da baxım necə istifadə edirəm. Bunu istəyirəm ki, deməli, bunu götürürəm buradan. Suyumu istəyirəm artıq burada olsun həmişə və gülləri də bu kötüyün üstündə istəyirəm olsun. Bu arada bu təbii kötüydü, yəni orada ağacdan kəsilib. Rəfiqəmin atası kəsmişdi. Sağ olsun, mənə bağışladılar bunu.
Belə, bu şəkildə buranın istəyirəm görüntüsü belə olsun və qırıntılar artıq tökülməyə başladı. Belə məncə qəşəng oldu. Baxın, qızlar, bir də belə buradan göstərmək istədim. Məncə maraqlı alındı, ən azından kiçik bir dəyişiklik oldu. Mən sevirəm arada belə kiçik dəyişikliklər eləməyi. Bir müddətlik olur, onsuz da sonra yeni nəsə bir, yeni bir şey görəndə onu əlavə eləyirəm. Belə, hələ ki istəyirəm bu şəkildə qalsın. Bu güllər də, qızlar, istəyirəm bu hissəyə qoyum. Belə, tam kənardan qoyum. Belə daşlarım var. Güllər üçün almışdım bunları vaxtilə, bunu da sizlə bölüşmüşdüm. Bəziləri belə saralıb, əlimdə kötüyün qırıntıları qalıb. Saralıb, yəni o çirk falan deyil, elə düşünməyəsiniz. Sadəcə rəngi dəyişib, artıq torpağın üzərinə o qədər su tökə-tökə rəngi dəyişib. Ağ qalanları içərisindən seçib, istəyirəm ki, bu güldan içərisinə qoyum. Görək necə alın. Baxın, məncə belə daha maraqlı alındı, nəinki boş şəkildə olanda gül daha, bilmirəm, qəribə görsənir, çünki içərisində su da tökməmişəm. Təbii gül olanda, adətən bu güldən içərisində su olanda çox qəşən görsənirdi, amma bu süni gül olduğu üçün su da tökə bilmirəm, amma belə daşlarla məncə maraqlı oldu. Yenə dedirəm, ən azından kişi bir dəyişiklik olmuş oldu, bəlkə də sizin xoşunuza gəlməz, amma mənim ürəyimcə oldum. Fikirlərinizi yazarsınız siz də aşağıda hər iki dəyişiklik haqqında. There's not much to do when all I can is thinking about you. Not doing well. Don't know where you çıxmışıq biraz Ertuncunla hava alaq. Bugün həmişəki kimi olmadı. Həmişə səhər çıxırdı. Sonra meyvə falan yerdi Ertuncu elə həyətdə. Gəlirdi, günorta yeməyi yerdi, yatırdı, belə olurdu. Bugün nəsə biraz tez acımışdı. Günorta yeməyi yedi, saat hardasa birin yarısıdır. Düşmüşük həyətə. Orada nərgizləri yəqin ki görürsünüz. Təzə çıxırlar. İnşallah güclü qar yağmaz. Onlar qalmaz altında. Bilməm, yağsa da deyəsən əslində o qədər də təsir eləmir. İnşallah burada qəşəng nərgizlərimiz olur həmişə fevral, mart aylarında. Səbirsizliklə gözləyirəm. Çox xanım kimi mənim də ən sevimli gülüm.
Nərgizdir, ikincisi də Yasəmən. Düzdür, Yasəmən yoxdur həyatımızdə, amma hədsiz dərəcədə çox sevirəm. Əhval-ruhiyyəmi dəyişdirir bu iki gülün qoxusu. Burada da üzüm ağacımız var idi, yarpaqları artıq solub, amma sizə keçən dəfə göstərdiyim tərəfin bütün yarpaqları artıq ağacın tökülür. Gördüyünüz kimi bir tökü xurmamız hələ də qalıb orada. Belə ağac yer bütün yarpaqlardır, amma öz üstündə qalmayıb. Bənövşə rəng güllərimiz var idi. Səhv eləmirəmsə, ətir şah adlanır bu güllər. Bəlkə də səhv eləyirəm, bilmirəm. Artıq bunlar da yağışlardan sonra belə, yəni ilin günün bu vaxtı bunların üzərində belə çiçəklər olur. Bilmirəm, bəlkə də elə sezonu bunların bu vaxtı, amma yayda da onların üstündə gül olmuş olur. Burada da belə güllərimiz, kiv ağacımız falan vardı burada. Haradasa bilmirəm, heç tanımıram. Bir də digər tərəf var. Burada da belə həmişə tut göstərirdim. Tutlarımız olurdu bunların üstündə. Tut ağacı, bu heyv ağacıdır deyəsən. Bu tutdu. Belə burada qarağatımızdır. Bu da artıq üstündə bitib. Son bir həftəyə qədər hətta bunun üstündə qarağatlar var idi. Təkdik Ərtuncudan hamısını yoluşdurmuşuq bu ağacın üstündəki qarağatları. Ərtun çox xoşlayır. Mən o qədər də sevmirəm. Belə. Bunların bu tərəfdəkilərin hələ yarpaqları tam tökülmüyüb. Hətta tutun yarpaqları görürsünüz, yaşıl kimi qalıb. Biraz hava alaq, gedə evə Ərtuncu yatırdım. Sonra baxın, görün, yenirəm. Artıq axşam yeməyini yemişik və düşündük ki, çay içməyə bayraq çıxaq. Həm hava almış olarıq, həm biraz gəzək, həm də biraz ab havamız dəyişmiş olar. Demək olar ki, çox uzun zamandır hamı kimi bizdə heç yerə, hamı kimi deməyim, çoxları kimi bizdə gəzmək falan belə yerlərə çox çıxmırıq. Ancaq marketə gedirik ki, o da bilirsiniz, önəmlidir vacib olan şeyləri almağa. Ərtun şəhər skuterini gətirib, uşaq elə bil ki, azadlığa çıxıb resmən. Çox yaxşı ab-havadaydı onda Ərtun. Hava soyuq olsa da, normalda soyuq havanı o qədər də sevmir. Amma soyuq olsa da, bir xeyli biz bayırda olduq və yəni gedək demədi heç. Belə gördüyünüz kimi park bomboşdur, heç kim yoxdur, ən çox da ona sevindim ki, belə rahatçılıqdır. Burada adi vaxtlarda hamı bir-biri ilə dib-dib olur, yəni heç addım atmağa yer olmur, xüsusilə də yay aylarında. Amma demək olar ki, indi heç gəzməyə gələn heç kim yox idi, hamı evinə gedən filan belə təklik adamları idi. Hətta restoranlar da boş idi. Ona görə belə könül rahatçılığı ilə gəzirdik və təbii ki, tədbirimizi də görürdük, maskalarımız var, yoldaşımdadır, məndə də, spirtimiz də yanımızdadır. Dedik, hava soyuq idi, biraz oturaq, həm çay çək, həm də onsuz da evdən o məqsədlə əsas çıxmışdıq. Yoldaşım yeməkdən sonra mütləq çay içəndi, evdə içmədik ki, bayırdəcək, həm də yenə dedirəm, ab-havamız dəyişsin biraz. Bu məkanı çox sevdik Xırdalanda. Yeni açılıb deyəsən, axırıncı dəfə biz bura gələndə, yəni avparka gələndə yox idi. Yəqin ki, təzəlik açılıb, amma təəssüf ki, artıq hər yer yenə karantin, sərt karantindir, bağlanacaq hər yer. Yoxsa yenə gələrdik bura. İnşallah açılandan sonra bir də gələrik. Gördüyünüz kimi belədir, Z Cafe adı belədir. Artıq çıxdıq, Ərtuncda bir şar gördü, xoşu gəldi. İlk dəfə idi bu tipli bir şar alırdıq Ərtunca. Ümumiyyətlə, belə şeylər görəndə istəyən uşaq deyil. Ona görə xoşu gəldi, istədi deyə biz də aldıq. Və bazar stora getdik, bir-iki şey almalı idim, lazım idi. Elə avparkın yanında yerləşir. Maşını da onun həyətində saxlamışdıq deyə elə dedik bir dəfəlik. Nə alacaqsa alaq və oradan da gedək evə. Bazarstordan da sizin üçün biraz çəkiliş elədim. Maraqlı qablar var idi. Əsas burada xoşlayıram. Çərəzliklər olur. Digər filiallarda mən heç bəzilərində görmürəm bu qabları. Və bol olur çeşid. Yəqin ki, gələn azdır deyə alıb bitirmirlər hər şeyi. Hətta buradan tapmadığım bir qabı da tapdım. Evə gedəndə inşallah göstərəcəm sizə.
belə maraqlı qab-qacaq çox idi burada. Yenə də deyirəm, bitməmiş formada tapmaq burada çox xoşum gəlir ki, bitmir. Hansı məhsul istəyirsənsə ala bilirsən, rahatdır, hər birindən bol-bol var. Bu çərəzliklərdən xoşum gəldi əslində, amma çox bahadır, 2 manat 50 qəpik idi. 2 man, sonra 3 manat 50 qəpik belə. Məncə çox bahadır. Sonra belə şişə qablar var. Həm sobanın içərisi üçündür, həm sunumluq olaraqdır. Dilim də dolaşdı. Belə qiymətini də buradan çəkmişəm. Borcamların da qiyməti mən elə qəlir baha idi. Mən daha uyğun qiymət almışam öz borcamlarımı. Burada da su qablar var, portağal şirəsi, limon çəkmək üçün. Burada tavalar. Tavalar indirimdə idi əslində. Amma indi artıq bitmiş olar. Həmin indirimin vaxtı yəni. Bu tavaları çox bəyəndim. Amma qapaqsızdı təəssüf ki. Amma rəngləri filan çox xoşum gəldi. Granit deyildi tam. Amma granit fason bir şey idi materialı. Artıq evdəyik. Bir iki şey aldıq bazarstordan. İndi onları göstərim sizə. Üzüm istəyirdim, tapmadım. Daha doğrusu var idi. Şirin deyildi, xoşuma gəlmədi. Sabah başqa yerdən alacağım. Bir də tuna balığı axtarırdım. Məsəl ona görə girmişdim. O da istədiyim markanın yox idi. Ona görə o da qaldı. Onu da almadım. Quru və yaş safetlər almışıq. Onlar çantamda da, ona görə bir də göstərməyə ehtiyac yoxdur. Və əsas bunu göstərim. Kassaya yaxınlaşanda belə bir krem gördüm. Belə bir qab formasındadır. 1 manat 50 qəpik idi. Əl, üz və vücud bədən üçündür. Nəmləndirici kremdir. Bilmirəm, bu markanı 2 dəfədir görürüm. Amma boyu çox xoşuma gəldi deyə. Yəni belə balacadır deyə. Çantaya düşündüm ki, ataram və əl, üz, bədən üçün olduğuna görə hər bir yerə şey yarayar. Yəni qurulu hiss olunan, istənilən yerə yəqin ki, şey yarayar. Bilmirəm, yəni istifadə edib. Fikrimi bölüşərəm sizinlə. Belə üstü də bağlıdır. Bu şəkildə tarixinə filan da baxdım. Yerindədir hər şey. Yəni, qiymətin ucuz olmağına görə əvvəl şübhələndim biraz, amma zaten tanınmış bir markada deyil. Ona görə ola bilər. Türk markasıdır yəqin ki. Zeytin yağlıdır özdə. Zeytin yağlı olan bütün kremlər adətən çox yaxşı nəmləndirir. Bir də bu qabda məndə var idi, bilirsiniz. Sizinlə də bölüşmüşdüm vlogların birində. Bundan mən başqa bazar storlara baxmışdım. Yəni, sonradan istəyirdim cütləşdirim. Başqa bazar storlara baxmışdım. Yox idi. Burada görən kimi aldım. Düzdür, mən 1 manat 70 qəpik almışdım. Amma bu 2 manat 50 qəpikdir. Yenə də aldım ki, məndə ki ilə cüt olsun. Çörəkçinin belə zirəli çörəyini aldıq. Həmişə kökünü. Lavaş almalıydım. Aldıq. Deməli belə 80 qəpiyə 4 dənə 4-3 formada olan lavaşları artıq keçmişəm. Buzluqda saxlanması rahat olduğuna görə. Və bir də banan aldıq. Bunu ərtin girmişdi deyə qabığının içərisinə atdıq. Belə bu şəkildə.